TNS'də hədiyə verilən maşınların siyasıdır. Nə qədər maşın? Bu, hər il 150 maşın olur da, 150-130. Hədiyə, hə? Hədiyə. Sən də video çəksən? Gəl, gəl. 2, 3, 4. Çevirin. Bu da əzəmətli şiir. Gəl bura, Nizət müəllim. Sən mənə çəksən? Video yeri var. Sən o bir dənə şiiri çək. Yaxınlaşdı, yaxınlaşdı. Ay, süperdi. Hər bir əməkdaşa arzulayıram gəlsin. Amin. Nizət müəllim, sənin maşının burdadır. Rolls Royce, gəl bura bax. Aa, Rolls Royce de bəllə yığılır. Hə, baxalım, sən də çəkin. Aa, ona bax hələ. Orada vapşı VIP-lərdir, maşınlar hamısı. Ayda, nə qədər maşın var. Dəhşət tədbir olacaq. Çəkmisən yuxarını? Nodiyə görmürək sözləri bu. Allah canını sağ eləsin. Sağ ol ki, bizi saxlamısan bu biznesdə. Bu biznesdə bizi saxlayanları, əziyyət çəkənlər hamısına uzun ömür, can sağlığı arzulayır. Uğurlar, uğurlar. Amil hanım. İnşallah bir gün də gəl bu BMW-lərdən birini alacağım. İmeyini də bax buna. Ha. Bax bu BMW-nin yeri var. Thank you.